Bahadirname 6-nji qism 122-nji bölüm 2423-nji betden başlandy. Keşküzning açyq şamaly şapqatsizlik bilen neşer sanjytdy. Babur ot çöpleri qurup güzellikini yoqatqan ilek yaylıqida qalbidagi azap, hasrat, qayğu, teşvişlerge qılçılık tesalli tapalmadı. Şu günlerde onun içimi muşu yaylıqdaki qupquruq idi. Açık şamal hoş kırıp durgan dalıda eğirlaşkan kademlerini asta yütkep yalğız aynattı. Gah ümit, gah ümitsizlik arlaşkan tuyğular yürkini kurttak hacılap aram vermeydi. Yırak-yıraklarga tikilgen közlerinin mum hesret tökületti. Toxtumay uluq kiçik tanattı. Nökerleri uğlap gelgen yavut uşkan, kek, cerelerin kovapları ağızıga tetimaydı. Anısı kutluq nigar xinimnin çıdırıga özünü zorlap durup kiretti. Gerçi anısı kakşımıgan, dert dökmegen bolsumu bu veyrancılık serkendarlıqnın sebepsi özdek tuyğuğu kilip anısının hesretli közlerge gemkin çırayga karışka cüret kılalmaydı. Hı, endişendeki mağlubiyyatın kiyin oştu turuşkumu amal bolmay, berga kotağlarga keçip gelgen Babur oyğaqçıları yetkizgen bir-birinin dehşetlik haberlerini anlap, işençinin pütüle yoqatkan idi. İki tağısının əsirgi çüşüp pəltöküz mağlub buluşi, Şeybatxanın ulanı haqaretləb, xotulunni mecburi talaq kıldırıp, köz aldığa nikahqa ilvelişi, sömlük mumusi İsan Dönat xinimnin qaza kılışı, onunqa qatıq eğir kelgen idi. Aksida nəzərbənd kılınğan inisi Cangır Mirzinin Şeyh Bayazet'nin közünü gəlit kılıp qeçip gelişi onunla az dola təsəllib oldu. Gerçi bu veyrançılıq sarsanlıqının tüncü sebepçisi aşu akılsız, vapasız inisi bulsumu yenilə onunla kucak içip görüşdü. Kılgan etkilerini yüzüge silip hıcıl kılmadı. Xudağı 100,000 katlı şükür. Her nesi bolsa anamını yeniden ayırmağın ikən mən. Bolmasa Şaybaqnın tağılırımğa kılgan haqaretlerge herkes berdaşlık verilmeydim. Büzürük mumam İsan Dövlət xinimu dert işi de ölüp getdi. İlgicam Xanzada xinimnin əhvali qandaqraqkin. Ayğaqçılarının deyişçe boyu da barmış. Belkim Qorsqıdaki balısığa tartışıp, ol Şaybaqnın hərimide azap tartışqa razı bolğandır. Her qandaq bir ana pərzəndin yedim bolub qilişini xalmaydı. İlgicam mı şundaq, o meni dəb aşı azapni, xorluqlarını tartışqa razı bolğan idi. Әмді қоршықырки басы үшін яшайды, немілі болмысын, енім Жангыр Мұрзының енімға қайтып кәлген яқшы болды. Герчі қолымызда нә сәлтінет, нә зімініміз болмысын мұ, ашу шур пешана егечемдің башқа қиырындашлар білі тұрыптымыз, шапқатлық Аллахның бұл инайетігім шүкір. Егіз бір дүңгі чықып алған Бабур, есат тәріпке үміт білін нәзір ташлайды. Çet çörüsüdeki köz yetkisiz ilek payı yaylıqı tepliniş bulup, ne atlıq, ne piyada birer adamın karısı görünmeydi. Xüsrev Şahının namertliğini bilip durup, ziyada ümit bağlap kettim o nime. Qasım Bey Qavçın mini hisar tarafke kilişke çapar mən əvətişi de nimini közü tutkan bulğuydu. O Xüsrev Şahının iniq cevap alalmayı turupla, mağa xəbər bermigendu həqacan. Xüsrev Şah işençilik adam əməz. Gerçi onun təvəllikidən iki növət ötken bolsam mı, başqalarga qılğan adım gerçəkin mağın qılmıdı. Əmir sərkərlərinin neydi qandaqraqkin? Qasım Bək Qalçın puxta, tədbirlik adam, birer asası bolmasa, hisar dəhsi kilişimini tələb qılmaydı. Meyli, yeni bir neçə gün səvir qılay, yaxşı ki xəbər kilib qalar. O döndün düşüb çidir tərəfə qarabmandı. O Əndicandakı cəngdə bar bisatının tamamen ayrılğan idi. Nökerler onun şahane çıdırınıyla saklap kalan idi. Hazır aşı çıdırda anısı kutluq nigar xinim turvatatdı. Nökerler onunla alçuq, alçuq kəpe, yasap bergen idi. Təqdir qismet deyən acayip bolduken, həşəmətlik ordularda katlı qəsirlərdim o yaşabdı mən. Küllərinin bir de veyranı bir alçuqnun panahgahim bulup kaldıqalıqını zinhar oylamağan işken mən. Bununla mı şükür? Başta bergen egisi keyin mi berer? Alçuqa kirgen Babur eni şularını xiyal kılgaş yumşaq töşikke yan başladı. Alilerga məlum kıl, körüşmen. Babur Şirem Tağay'nın avazını anlap likkidi beşini köterdi. Tağay kiriversle.
Şerim tağayı kirip salam verdi. Yukarı üstle tağa. Şerim tağayı Bismillahirrahmanirrahim deyince Babur'un ayak tarafında oturdu. Gerçi kut-kut çıkımcı bulsun mu? Yeniden ayrılmayı hizmetini kılıp kilvatkan bu ana Cemet Şerim Tukun'ini Babur hilla hürmetleydi. Emir serkerleri arasında yeşi en çok kişi mumuşuydu. Babur onun appak sakallarına, yüdengü çırayına hürmet bilen nezer taşladı. Muhammed Hüseyin Köregan'ı direktliğiyle ketken ayğakçı kayıtıp geldi adilleri. Köregan canapları hazır nedirken? Karitikin tereptiki tağlarda kışıp yürüptü, dedi Şerim Tağayı çırayını pürüştürüp. İlki de şünçü küp nükürü turup mu, Şeyban Han bilen rubru gelişken petin alınmağın çıgı. Yaki Sultan Mahmud Han alilerinin arkasından bağımaptı. Xeyli bahadırlardan dep hesaplaydım. Əsli de bir toxu yürek adam oxşaydı. Şerim Tağayı adette her qandaq bir adamını yamallap, kılgan işidin kusur çıkırıp turup gipini kıladdı. Babur onun bu huyunu obdan bilgeşke, Muhammed Hüseyin Köregan'ı yamallaşlarına anca itibar kılıp ketmedi. Muddasını bilelmepti mu? Qari tegin uzak can saklaşka muhabbıq cayemez. Hüsrev Şahbilan xat alaqa kılışkan çeğe, muddası hazır cenigemez. Ama ayğakçımız Hüsrev Şah elçisinin onun dərgahiğa kəlgeligini körüptü. Əhvaldın qarğanda Hüsrev Şah'tın panalıq tiligen oxşaydı. Əslidə silinin dərgahlarga salamğa kilişi kerek edi. Babur'nun kuluqıga Şerim Tağayının kengi sözleri kirmidi. Muhammed Hüseyin Köregan Hüsrev Şah bilen alaqa kılışkan bolsa, mən Hisar'a ümit bağlımızsam mı bulğudak? Hüsrev Şah əzəldən məndən ehtiyat qılıp kəlgən. O, özüge ihtibakçı izdisə, çoxum Muhammed Hüseyin Köregan'ı tallaydı. Qasım Bey Qavçın'ın qışımğa dərhal çaparmən əvətməsligi muşu səbəbdən işkən də, bubdıla, Hüsrev Şah bilen minin köməkləşkinimdən Muhammed Hüseyin Köregan'ın köməkləşkininin yolu bar. Çünki Hüsrev Şah mağa işənməydi. Meni haman bir günü iki nəbri qerindişinin qısasını olurdu dəb oylaydı. Köregan canapları onun küçüdün paylanıp, Şeyban Xan'a taqabıl tursa meylənməz mi? Mağın başqa bir yol çıxar. Qasım Bey Qavçın'dan tezirək çaparmən kəlsib olad dey. Kotuldaşlarına Babur'un işbada büldürməgenini körgən Şerim Tağayı asta soru dey. İlek yaylıqı da türü vermey, yurt içige yütgüleyli mikin? Heç bolmağanda Hoca İmad təvəsige barsaq, hisarğı mu yeqin? Qasım Bey Qavçın bilen alaqlaşmaq mu asan bolad dey. Ol Qavçın Bey canaplar mu xuddi 6-cı ayının paqsedek yuqapla kettdi. Ya halal, ya haram dep cöylis bolad dey. Soğuk barğan sırı küçüyüp ketip barıdı. Alçoq əmdi bu soğukka daldı bulalmaydı. Qavçın Bey Hisar'nın ısıq saraylarda rahatlandım olturğandı belkim. Yeni bir iki gün saxlap baqaylı, dedi Babur Qasım Bey Qavçın'ın çapar minige muşu yerde körüşeyli dep koyubdimiz. Qozğılıp kessek uçuruş almay qalımız. Babur toğır pəraz qılğan idi. Ədisi çaşkaq vaxtada Qasım Bey Qavçın'ın çapar mini yetip geldi. Bek süpet bir adam 7-8 nükar bilen billi kelgen idi. Bu kişi Hüsrev Şah'nın inisi Baqi Çağınayi Tarhan'nın serkerlerden xatip karşı buldu. Dep tonuşturdu çaparmen. Padişah alilerga ihtiram bulgay, dedi xatip karşı Babur'a salam berip. Kemillerini Baqi Çağınayi canaplar bilen Qasım Bey Qavçın canapları evetti. Şultapta ular yollarga müntizir bulup turvatıdı. Ular hazır nede? Aldırap sordu Babur. Ular padişah alilerinin istiqbalığa tırımızda çıkmakçı. Buludu, berip cevabımını yetküsünla, tırımızda körüşeyli. Xatip karşı Babur bilen hoşlaşıp ketip kaldı. Çaparmen yol başlaydan bulup kip kaldı. Ol Baqi Çağınayı şençilik midir? Dep dedi Şerim Tağayı xatip karşını uzatıp koygandın keyin. Ağısının iradesine bakmayı biz bilen iştipaklı şişka ihtiyar kılgınığa hiç işengim kelmeydi. Uşşak töşük yol minip yürümüzek bulat dey deyimine.
Sarpuldagi jangdimo hamdan bo'lishga va'da qilib qo'yib kelmagan edi. Babur uning qotildoshlariga parvo qilmay, nökerlarni yuk taqillarini yig'ishtirib, safar tayyorligi qilishga buyurdi. Muhammad Hussein ko'ragan Sultan Mahmudxon bilan Sultan Ahmadxonning orqasini berishni yoki Shaymonxon bilan kuchining yetishicha tirkishni bilalmay, bosh qatinchilikqa qolgan edi. Akufka xallarning orqasidan borsa, ularning hamon lashkar to'plab qaytib keldiganligi uningga ayon edi. Xallarning yonida inim Said Muhammad Mirzo bor. Mening berishim hojatsiz. U lashkari ishlarning hodisidan chiqalaydi. Eng yaxshisi ularning qayta lashkar tartib kelishini saqlab turay. Biroq qari tegin uzoq muddat panohxonadek joy emas ekan. Өрі төбеден алдырап еніп чықмысан боптыкен. Мұнапық Шайбан ханны халларның женіға қас қылмысын деп қаптыкен мен. Оның халларны елға селіп етедіғалықыны білген болсам, өрі төбіні мәккен бекітіп тұраркен мен. Маны әмді өрі төбімі Шайбан ханның қолғы өтіп кетті. Қары теген болса, чоңырақ іш тәуіретішіні көңілігі пүккен адамге панахланғыдек жай емес. Бабыр падишаның ілкіде не лешкер, не вилаятның тайын йоқ. Әхвали мәнді мөбәттәр. Яқшырақ бірер вылайетіне қолымғы кіргіз валсам, аға ине ханлар қайдадын лешкер тартып келіп болғыча Шайбан хан білен тіркішкеш тұраттым. Әхмет Тәмбәл білен алақылышып көрейміә, немілі деген білен о менің көкілдішім. Тәліпімні ерді қоймаз. Оның Әхмет Тәмбәл білен бірлішеш планы тезлі бәрбат болды. Әхмет Тәмбәл оның тәкліпіні кәскерлік білен рәт қылған еді. Şu günlərdə Şeyban xan Babur bilən Muhammed Hüseyin körəganını tutub, toluq xatırıcan buluş üçün onlarını hər tərəfdən izdavatatdı. Şeyban xan bilən uçuruşub qalsa, tənkilənməydiqalıqını Muhammed Hüseyin körəganğa ayan idi. O nimiqlarını bilənməy taza ғəmgi petib turğını da, oylumğan yerdən Xüsrav Şamdan çaparmını yetib gəldi. Hə, şu günlərdə Şeyban xan tərəb-tərəbkə paylaqçı, ləşkər əvətib, Babur bilən Muhammed Hüseyin Körəganın deyirkin qılğaş, Xüsrav Şahni yoxdub, Hisar bilən Qunduzni ilişinin təyərliqini qılvatatdı. Xüsrav Şah şu səbəbdən Muhammed Hüseyin Körəganğa çaparmən əvətgən idi. O, Xüsrav Şahnın xitini iç boqdı. Əs-salamu aleyküm. Hürmet itibari padişah süpetlik, merdu merdanlıqi bahadır süpetlik, pəzli və parasiti danışmen süpetlik Mirzi Muhammed Hüseyin Körəgan canablarğa kəminə Xüsrav Şahdın beyhisab salamlar bolğay. Üç bu küllərdə muhtarım Sultan Mahmud Xan alilirinin özü pərviş qılğan Tuzkur Şeyban Xanğa tutqun bulub, səltənət tacu taxtın ayrılıb, atım rəs ziminini ziminiğa heydəlgəllikidin xəbər tepib tolumu əbsuzlandım. Көңіл арамым бұзылып, ұйқым харам, таамдырым зұқым, зұқым зәхәр болды. Намәртке көңіл беріш худи, тоңлап қалған иланға іш ақыртып қойныға салғандек, ибрәтлік іш екенлігіні яны бір қытым хес қылдым. Хәйриет, бұ кеплеріні дәп көңіл жарайтлеріні татламай. Айғақчылардың хәбәр таптым ки, ол мұнаппық Шайбан хан мұшу несевесігімі шүкір қылмай, Бабур падиша білән жанапларының жиныға қас қылыш үшін тәріп-тәріпке ләшкер маңдырып, іздәу өткізіпті. Сылының рақыплары әлбәтті біздің мұрақыплармыздыр. Бәлкім мәрхум Султан Махмуд Мирзаның ішкі ханзадысы үшін мәндің рәнжіген болышлары мүмкін. Әлбәтті ол ішкі ханзада өз пәрсентім білән оқшаш еді. Бәлкім олардың мұ чары көреттім. Әмма олар суханчы әмірлерінің пітнесіге шініп, мені дүшмен қатарыда көріп, авал чон ханзада Мәсуд Мирза, кейін отыранчы ханзада Байсұңғыр Мирза арқа-арқадын мені өлтірішінің қастегі түшкен еді. Шуңа вәхиме түпейлідін илачысыз ашу начар қылықны қылып, олардың авал қол салдым. Чүнкі өлтірмен десе, тошқан жинедімі адам чишлейдемес мұ? Әмді ашу гунахимны юш үшін сіллігі болған садағытымны шу дәрежеде тірішчаллық білен ада қылымен ки, ол қабих ішімға әл жама, тәне вә ләнет яғдырған болса, сіллігі бүлдірген садағытым үшін жан әхлі апырын етқан, шул сәбәптін сіліні дәргәхімға төвәнчілік білен тәкліп қылымен. Сілінің хисарға қадам кәлтүрішлерімен үшін тәңірінің чәксіз хемітідір. Өзлергім ояқты ки, аштекла аян ки,
Hazır Şeyban xanın heyvet həşəməti ən yüksəklikə kötürüldü. Sultan Mahmud xan alilərinin taxta oturub terisiyə sığmay qaldı və ətrafıdakı xan sultanlarının səltənət simvollarına köz tikişki başladı. Şuna onun bu yıl bizim üstümüzə ondan Xorasanğa ləşkər tartış ihtimalı var deyə gümanlanıram. Sildən qılçılıq yoşurmayman. Biz hazırca Şeyban xan başçılığındakı ol Özbek tayipsi bilən cəng qılıb baxmağanmız. Ulanın əhvalını, can adətlərinin qandaq davamlaşdığını bilməyimiz. Hər bir qovun, hər bir taipənin rəsim qaydisi, can usulları başqıcı buldu. Məyli cəngi cidəl, məyli sülhi və dostluq qılışdı bolsun, adət və qanunları bu içi buludu. Hər bir taipənin adətini bilmək içə, ol taipə bilən qarşılışış müşküldür. Dərgahimdə xeyli köp Sipahlar bolsa mu, lakin heç qaysının istidadı silihə yetməydi. Silih özbeklər bilən nurğun qitim cəng və sülhi qılışqan. Aralarda nurğun qəlbə və məqlubiyyatlar bolğan. Nurğun tərəblərdə ol tayipi bilən oxşaşlıqlar həm bardır. Şuna dərgahimqa kəlsilə, ləşkiri işlərqə müəkkəl bolub, Şeyban xanın müqabilisigə çıxışda rəxnamı bolsula. Qaysı işini muvaffıq görsülə, onu mana büldürgəylə. Silli görsətkən yolunun sırtıqa qılçilik çıxmayman, çünki minin hükümət və səltənətimnin binası silinin aqlana pikir tədbirlinin türki bilən öyrü turğusudur. Yollurqa keç gündüz müntəriz bulub turğucu Xüsrav Şahdın dəbdilurla. Xüsrav Şahdın bu təklipi Muhammed Hüseyin Körəqanqa xuddi çanqıqanda doğab işkəndəklə yaxdı. Və bunu Tanrının özü qılğan çəksiz inayidi deyə düşəndi. Hisar şəhrinin sırtıdakı Çınarba qarmaqa bastırıb kilvatqan yovğu taqabıl turuş üçün hazırlanğan ləşkərka qəməs, bəlkə köngül içiş üçün tüzülgən baravə sorunuq oxşab qalğan idi. Muhammed Hüseyin Körəqanın məsləhəti bilən barlıq ləşkərlərini şəhərdən elib çıxan Xüsrav Şah bərgahini Muşu Çınarbaqqa orulaşdırılğanlıq idi. Muhammed Hüseyin Körəqan onunğa bərgahni Şeyban xan kelidigan yol üstüge quruş, ətrafdakı muvaffıq caylarğa bir qism ləşkərlərini böktürm qılış məsləhətini bergan bolsumu kar qılmay vatatdi. Texi 2 ay burun onu təklif qılıb Katta həşəmlər bilən kütüb alğan Xüsrav Şahın ilgirki qızğınlıqıdın hazır əsər mu qalmağan idi. Muhammed Hüseyin Körəqanqa qızğın muamil qılmaydı. Körsətkən hər bir məsləhətədən qumalınadı. Hazır o, namda əmir ləşkər bolğunu bilən əməliyyətdə qılçilik hüquqı yox idi. Xüsrav Şahın bu tuturuqsızlıqı Muhammed Hüseyin Körəqanını mu allıqaçan bizar qılıb qoyğan idi. İnisi Baqi Çağına Hayanın Babur bilən biliş bilib, ətrafıqa hədəb ləşkər cüqləb atqalıqını, bir qısım əmir bəqlərinin Baburunun ətrafıqa toplunu atqalıqını bilən Xüsrəvşa birdilla vəs-vəsəgə çüşüb, Muhammed Hüseyin Körəqandın ehtiyat qılıb qalğan idi. Xüsrəvşa körsətkən məsləhətini qubul qılmağandan kin, Muhammed Hüseyin Körəqan özünün sərkərdə ləşkərləri bilən Çınar bağının sırtıqa qaragaq tikdi. Ayğaqçılar hər günün digidək yağının əhvaldan xəbər yetküzüb turaddi. Bugün o Xüsrav Şahının qışıqa yəni gəldi. Yağ ləşkəlləri keçikəndimu, bugün kəşdə yetib gəlidu, dedi o pərvasız olturğan Xüsrav Şahqı qarab. Qaragahni əmdi yötkümsə keçikib qalımız. Xatırcam bolsula körəgan canapları, sərkədə ləşkərlərimiz allıqaçan hazırınıb boldi. Bir iğiz pərmanımız bilən həmnisi taxt boludu. Silli Turşavul hücumçi, bolışni xalımızla Çağdavul muhabizətçi, bolsulumu meyli, kəmilleri gərcə təklifleri bilən hisarğa kəlgən bolsammu, ol münapıq Şeybanxan bilən hər qaçan tığmıtıq ilişişqa anıt işkənmən. Şuna Turşavulluqni əlbəttə özüm zimməm qalımən, əmma ayğaqçılarının yetküzüşçə yav ləşkərlərinin sani xeyli barmış. Şuna Turşavullardan başqa İlğar aldın yürgücü, Çəvənğar on qanat, Bərənğar sol qanat. Qoşullarını mı təşkilləş gərək? Bu qoşullar öz ara maslaşqandıla, andın yavunun müqabilsigə muvaffaqiyyətlik çıqalayımız. Şeyban xanın qoşulları
to'lg'ima sap tuzib hujum qilishga mohir, to'lg'ima sap qaramoqqa ojiz, qalampayda ko'ringani bilan to'lg'ima harakatchan, jang qilib etib shaklini o'zgartiradi. Bosh tarafi quyruqli tarafga, o'tir qismi xolg'an tarafga hamdamda bo'laladi. Buningga taqabul turishning eng unumli usuli bo'ktirim qo'yish va tuyuqsiz chanash. Chanash deganlarini tushunalmadim janoblaring. Chanash deganimiz palti bilan yilonning xolg'an yerini chanab, butun tenining harakatlanishiga zarb yetkizmakka taqlid qilingan hujum qilish usulidir. Bo'ktirimlarimiz ashu yilonni chanaydigan paltining dal o'zidir. Xusravsha tushandim deganini qilib beshini lingishdi, ammo gap qilmadi. Silli qo'lda turib sarkarda lashkarlarga madad bersilar. Men qolgan sarkarlar bilan birlikda yovning muqobilsiga chiqay. Shunga bugun sarkarda lashkarlarni muvofiq joylarga o'rinlashtirib olish zarur. Yovni ko'rgandan keyin ondan lashkar o'rinlashtiramiz desak, oldirab qolamiz. Jang tadbirimiz puxta bo'lmaydi. Bo'ladi. Silli avval qaytib tursizlar, dedi Xusrav shoh bir pas o'ynab olgandan keyin. Xusrav shohning yana oldirmayotganligini ko'rib, Muhammad Husayn ko'ragan o'z qarorgohiga qaytishga majbur bo'ldi. U nimishqa menga ko'nglidagini bildirmaydi. Shayban xon bilan jang qilishga ro'yi bormasa, ochiq desa bo'ladi-ku. Yov burnimizning ostiga kelib qolgandimi, yana lamzallik qilib tilni chaynaydi-ya. Uning zoti qandoq maqsadi bordir? Shayban xon bilan jang qilg'usi bo'lmasa, meni chillabmi yurmasdi? Mayli, yana saqlab boqay. Shu daqiqada Xusrav shohning qalisi muziddiyat bilan to'lib ketgan edi. Shayban xonning qanchalik zo'r lashkar bilan kelayotganligini oyg'oqchilar orqali allaqachon xabar topgan edi. Hisar bilan Qunduzni Shayban xonga tortirib qo'ysa, xuddi Muhammad Husayn ko'ragan bilan Baburga o'xshash qashqun sargardon bo'lganligi o'ziga ayon edi. İlkidagi barlıq sarkarda lashkarlarni Muhammad Husayn ko'raganga topshirishni albatta xolaydi. Lekin uning lashkari huquqni changalig'i ilibilibla o'ziga qarshi chiqishidan anish qiladi. Ko'ngliga soyi tashlab turgan bu gumon boshdagi ko'ngil xoyishini butunlay rad qiladi. Inisi Baqi Chag'anayning Babur bilan bilishi aslida tuturuqsiz Xusrav shohni texmo gumonxo'r qilayotgan edi. Inim degan aqlsiz bedrakni Qosimbek Qovchin ozdirib ketdi. Muhammad Husayn ko'ragan Baburning hammasining eri. Ular nimla degan bilan tuqqan. Vaqti kelganda mendan yuz o'rib Baburga quchoq ochmay qolmaydi. U chaqda ilkimda lashkari huquq bo'lmasa barmoq tishlab qolaman. Shunda lashkari huquqni uningga tutquzishga hargiz bo'lmaydi. Biroq Kelkündek bastırıp kelvatkan yavga taqabıl turmasam, leşkerdin mu, şünki yıl yıkkan depini dünyayımdın mu, təxid səltənətdin mu, ayrılıp qalmən. Hisar bilən Qunduz mağın haram buludu. Navada Şeyban xanga itaat gərdinimni sunsam çı? O minin hazırqi mərdivəmgə rayı qılar mu? Hisar bilən Qunduzni öz aldımğa başqırışımğa yol qoyar mu? Sultan Mahmud xanının şəpqətçisigə vapa qılmağan adam mağın hərgiz vapa qılmaydı. Belki meni oddiy nukarlar ichirikmi ko'rishmasligi mumkin. Xonzada Sultan Ali Mirzini mu yo'qlang bahonalar bilan o'ltirib, Samarqandni o'ng'ich egalib oldi-ku axir. Uningdan yaxshilik kutish to'shqonning yo'lvasdan yaxshilik kutgani bilan o'xshash. Boya Muhammad Husayn ko'ragan yaxshi tadbir ko'rsatdi. Shayban xonga taqabul turman. Taxt saltanatimni saqlab qolman deydiganman, hozirlar sarkarda lashkarlarimni uning diginning o'rinlashtirishim kerak. Lekin bu ish mening qo'limdan kelmaydi, yana uning og'ziga qarshim kerak. Qanday qilsam bo'ldikin? U iniq bir qarorga kela olmay, kunni kash qilib yotdi. Muhammad Husayn ko'ragan bo'lsa, uning qishiga qayta kirmidi. Bo'ldilar, mushu chaqicha Shayban xondan texchi shab yo'q. Ata Muhammad Husayn ko'ragan bilan billa turib buyruq tushiray. Shunda qilsam, lashkari huquqni mu qo'limda tutib turolayman. Lashkarlarimni uning ko'rsatgan tadbiri bo'yicha jangga o'rinlashtirolayman. Muhammad Husayn ko'raganning Xusrav shohning yinida ekanligidan xabar topgan Shayban xon boshqacha ehtiyotchan bo'lib ketgan edi. Shunga u vaqtni qasdan keyiniga surib, ko'zlagan manzilga yerim kechida yetib keldi-da, oldirash bargoq tikib, lashkarlarni oram oldirib oldi. Uning ustiga uning bu qitimqi lashkar tortishimi Xusrav shohning amiliy lashkari kuchini sinab beqish edi.
Namada Xüsrav Şahının küçü pərizdikidin küçlük bolsa, pəmbələn çekinib başqıca tədbir qolunışını könlüge pükkən idi. Tan səhərdə gümbirligən can dumbiqi Çınar dağdiki şehrin uyğudu yatqan Xüsrav Şahını qatdıq alaqzadı qılbətdi. Şeybanxan beşidala qılıştanlap turbatqandak vəhimigi çüşdi. Dəstər başından kötürüp gəlgən ton səllərgi mu pərva qılmay, lağlaq titirginçə sırqı yugurdi. Şu tapta hiyeligar Şeybanxanın rəqibinin yürgini mucuş üçün işlətgən vəhi məsili şeylisi Xüsrav Şahqa toluq önümünü körsətgən idi. Sərkərlərgə xəbər qıl, sərkərlər allaqaçan cəngi hazırlıq boldu aliləri. Çırayı ölüktək tatırıp gətgən Xüsrav Şah can cəkli bilən varqırdı. Məni Şeybanxanqa tutup birey dəmsən, bədbəx, cəngpağını qoy, sərkərdə ləşkərlər dərhal qorğanqa çəkinib, Sepil darvazlarını bekisin. Qorqıp ketken Pərmançı bəg dərhal özünü sırt qatdı. Xudağa şükür, hər nəmə bolsa Çınar baqqa qaraqaq çaylaşdırmab dikən mən. Bolmasa şəhərgə kirveriliş qımı ülgürəlmək qalar bulğu idim. Çınar baq bilən Hisar şəklinin orlıqı iki çaqırımı kəlməkdi. Xüsrəvşa ən aval şəhərgə qarıb at saldı. Cengi hazırlanan Muhammed Hüseyin köregen Hisar leşkerlerinin hedef şerge karab keçivatkını körüp, nemi bulğalıqını bilalmay bir pes kangırap kaldı. Bu nemi iş, Hüsrav Şah düşmanının karısını körmeydi. Keçip getip baramdı kandak. Çınar baka evetken çaparmeni hayal ötmeyi kaytıp geldi. Hüsrav Şah allı kaçan şerge kirvapdı. Sergede leşkerlerimi hudi, ürkegen toşkandak korganga karab keçivatıdı. Muhammed Hüseyin körəgən ələm bilən piçirlidi. O, toxu yürək əbləx. Çöhrə qıçaqlap yatqınıdın pəxirlinib, özünü ərkək hesablaydı o tixi. Muşundaq pəyitdə aşu biçara çöhrülürünmü səndən yaxşıraq idi? Səndək bəccivaz namərdkə ümit bağlap yürgəndikin məmmü bir mazbaynək. Mazbaynək tuxumdan çikişkə salgılı bulmaydıqan tərbi, yəni pəynikini deməkçi. Biz mu şəhərgə çəkinəmdik, cənabları? O, sərkərisigə zərdi bilən qarıdı. Boldi, hisarını mu, Xüsrav Şahını mu közüm körmüsün, çəkinəyli. Nəyə getimiz, cənabları? Qara təgingə, dedi Muhammed Hüseyin körəgən. Şu tapda, onun yürüki içib baraddı, ketib baraddı. Çünki onun yenidən öylənən xotini Sultan Begim bilən yürək parisi bulan 4 yaşlıq oğlu Muhammed Heydar Hisar şəhərədə qalğan idi. Allah sizlərini öz panayda saxlığay, dəb piçirlidi o qiymğan halda kəynəgə qarab. Düşmələrinin uvisi buzulğan çümüldə keçib kətkəlligidin xəbər tapqan Şeyban xanının könlügə şübhi peyda boldi. Yenədə Muhammed Hüseyin körəgən bolmasa idi, Xüsrav Şahının bu qaşqınədin zinhar şəklənməkdim, dedi o buyruq kütüb durğan sərkərdəgə qarab. Bıraq, Muhammed Hüseyin körəgən bəkmü tədbirlik adam. Бәлкім бізге хейлі шілтуатқан болышы мүмкін. Шуңа ұжым қылышқа алдырмайлы. Езәклер, чарлығычылар. Әхвалны біліп кәлсін. Бір аш пішім вақыт өткенде, чарлашқы кәткен сәркәрісі қайтып кәлді. Хүсрәу шағының барлық ләшкәрлері білін қорғанға қечіп кірвалғалығы рас екен. Оланың жән қылышқа райы оқылығыны көрген Мұхаммед Хүсәйін көрәген мұ, қары деген тәріпке қечіпті. Хәй ісіт, dedi Şeyban xan əbsuslanğan halda. Əcəb mi bir yaxşı pürsəbini qoldum bir qoyubdumuzda? Xüsrav Şahnan Muhammed Hüseyin körəqanını taşlap qoyub, qorğanqa kırvalğınını qarmamdıqan, bunun səbəbini biləlmədiğinlər mi? Keçirgeylə aliləri, pəqatla biləlmədiq. İşqilib bu işinin bir səbəbi var. Muhammed Hüseyin körəqanını Xüsrav Şah bizdən müqabilimizgə qoyuş üçün çıllap kəlgən əməsmidi? Ya burun, ya kiyinəməz. Дәл біздің келішімізге үлгіріп, айырылып кәткенеге еш әқлім етмей атыды. Қорғанға хүчім қыламдық алейлері болды. Хүсрав Шах Хисарда еңі бір нәч ай артық яшып алсын. Оның күчіні бәкмі юқыры чақылап кетіпті мән. Әсілді оның сәркәді ләшкәлері дәстіханға иғылған чивенге ұқшаш бір ишарат білін тозып кетедіген әмәс мұ? Әмісі немішқа? Шайбанған оғлы Төмір Султанның гепіні үзбәтті. Muhammed Hüseyin körəgən texi uzab kətmədi. Xüsrav Şah meydan cəngi qılışdın qorqan bilən qorqanın can cəkli bilən qoğdaydı. Qorqanğa hücum qılsaq, Muhammed Hüseyin körəgən yenib kilib, arqa tərpimizin hücum qılışı mümkün. Onun üstüge Baburmu Xüsrav Şahının inisi
Baqi Chaganayi bilan birlashib qaytadan kuchayib ketdi. Hozir u Chaganayda Hisar bilan bo'lgan orliqi ancha yiroq emas. Namada umumiy lashkar tartib kelib qolsa, biroqla 3 dushmanga taqobil turishimizga to'g'ri keldi. Shunga Hisarga hozircha tegmaylik. Amsa Samarqandga qaytamdiq ata? Yo'q, Balxga barmiz. U javob Bu cevabdan təəccüblənən sərkərdələrgə müddəsini çəndirdi. Bu növət Xüsrəv Şahın qançılıq gücü varlığını bilib aldıq. Əmdi Bəlxə xiris qılıb Tayinli Xorasan hökmdarı Sultan Hüseyn Bayqaranın mı bir sınaq baqaylı. Xüsrəv Şahın işini bir tərəf qılıb olğandan kən Xorasanğa mı ləşkər tartımız eməsmi? Şuna aval onların mı əhvalını bilib baqaylı. Kən rəsmi can qılğınımızda təmtirib qalmayımız. Daryadan ötüşdən aval kiçik izdəb baqıd ikənmizdə ata. Oğlunun bu oxşdışı Şeyban xanqa bəkli yarab gətdi. Həbbəli, cahidi gəb qıldılar. Özümüzünü mü, özgünü mü bilgəndə onda nüsrət qazanqılı buludu. Sultan Hüseyin Bayqara Sultan Məhmud xanqı mü, Xüsrəv şaqqı mü oxşumaydı. Bu çaqça onun bilən tutuşub mü baxmadıq, şuna qaramlı qilişdən həzər eyləş gərək. Aqıllar yetti ölçəb bir kəs deydu, əməs mi? Xan aliləri danadır, dəb maqdaşdı sərkərdiləri xoşəmət qayılıq bilən. Əcər qorğını Xüsrəv Şahın inisi Baqi Tarxan Çağınayı Baburğa toluq itaat qılıb, Çağınayın Safa, Tırmızdiki barlıq sərkərdə ləşkərlərini onun ixtiyarıq tapşırdı. Əlbəttə bu ləşkərlər bilən Şeyban xanın müqabilisi çıqılıb olmaydı. Şuna Babur Sultan Hüseyin Bayqara bilan ittifoq tuzish qarori kelgan edi. Taraf-tarafdan kelib atrofiga to'plashgan sarkardlar uning qo'lidan ketgan taxt saltanatini qaytarib olish ishonchini turg'izgan edi. Baburning ajr qo'rg'inida turib o'tganiga 2 hafta bo'lay deb qolgan edi. Bu Baqi Chaganayaning o'g'li Ahmad Qosimbekning ilkidagi Kəhmərit və Bamyan təvəsiga yerləşən müstəqim bir qorğan idi. Babur bu qorğanı anısı və başqa ayollar balalarını orlaşdırıb qoyğaç Sultan Hüseyn Bayqara ilə əlaqələşib atdı. Bu gün Əcər qorğunuda toy olub atdı. Hə, Babur inisi Cangır Mirzığa atı bulub mərhum tağsı Sultan Mahmud Mirzinin qızı ilə onun toyunu qılıb qoyğan idi. Bu nikah işini vücudqa çıxırış Çıqırıb, yaxşı qıldılar oğlum. Mərhum atları bilən mərhum tağılarının ruhimi xoş bolğan boldi, dedi anısı Qutluq Nigar xinim közgillik qıdı yaş elib. Öz vaxtıda bu nikahni atlılar bilən tağıları pütüşüb qoyğan idi. Hayat bolğan bolsa, özü baş boladdi. Ağlıqni vayğı yetküzdülər oğlum, dedi Cangır Mirzinin anısı Fatime Sultan Begimmu hayat canlanğan alda. Cangır Mirza kiçik, Qılğan əqilsizliklərini könüllərindən çıxırıb ətsilə. Mən əmdə sili onunğa yalğız ağla emas, atı boldula. Allah egen mərtəbələrini texim ziyadə qılar. Muradları hasil bolğay. Öz vaxtında Əhməd Tənbəl uzun həsəllər bilən birləşib, oğlu Cangır Mirzini Baburğa qarşı çıxışqa, Pərğana taxta oltırışqa qutratqan Fatimə Sultan Begim şu tapda aşu qılğanlarını esigilib, xicilçilikda özünü qoyğulu yer tapalmay qalğan idi. Cangır Mirzi bolsa toyunu qızdıvatqan heyyar yigitlərdən közünü üzməkdi. Yenidə oturğan qoldaşlarga usul oynavatqanlarının beşidin altın, kümüş, üncü marjalarını çaşqın qılışqa buyuruydu. Aksi Baburğa rəhmət eytib, köngül isar qılış isigə kəlməkdi. Herattın çaparmən kəldi aliləri, dedi Qasımbək Qavçın Cangır Mirzinin yenidə xiyal sürüb oturğan Baburnun qılıqı qıçırlab. Sultan Hüseyin Bayqara aliylərdən xəbər gəlgən oxşumamdı. Babur xiyalını yığışdırıb asta qozğaldı. Arqısından Qasımbək Qavçın Baqi Çağınayı əgəşdi. Çaparmən qini sordu Babur hocursuğa kirgəndin kin. Təki xanıda aram ilvatıdı. Qasımbək Qavçın qoynadın bir paça xətni ilib Baburğa tanıldı. Bu Sultan Hüseyin Bayqara aliylərinin məktubi. Babur xətkə aldıraş köz yügürtdi. Onun Sultan Hüseyin Bayqarağa birlikdə Şeyban xanğa qarşı turuş müddəsini bildirib xət əvətkinigə xeyli bolğan idi. Bu aşu xitinin cavabı idi. Xətni oxub tügətgən Babur bir dilə qapqın turdi. Turqıdan Sultan Hüseyin Bayqaranın xitidən ancaq razı bolmağanlığı çıxıb duratdı.
qo'shimlarni turib bir pas xiyol turib olgandan keyin xatga qaytadan nazarini og'dirdi. Ol Shayban-xonning o'z shafqatchisi bo'lmuş Sultan Mahmudxonga bu darajada qilgan tuzgunligidan va haddidan eshib atrofdagi xon sultonlarga jahongirlik qilichini ishlatayotganligidan xabarim bor. Lekin uningdan uncha tashvishlanib ketishning hojati yo'q. Ayni yili Sultan Ahmet Mirza, Sultan Mahmud Mirza qatarlıq ağı inilər birləşib, təsarifimi hücum qılğanda mən Murğab mayaqısını bekitgən edim. Ol ağı ini Mirzalar yıqılışıb kəlgən bolsumu, heç iş bıqlanmay yanğan idi. Hazırmı əgər özbeklər kəlsə, mən Murğab yaqısını bekitəy. Oğlum Bəddu Zaman Mirza, Bəliq, Səburğan, Əndoğur qozqalanlarqa, qorqallarqa küşlük sərkərlərini qoyub, Өзі Гүрзуан, Дәрд Изән, Қалт қатарлық тақ өткәлеріні бекісін. Сілі Қақмәрід, Әджер вә шу тәрәптіке тақ әтәклеріні бекісілә. Хүсірәв Ша Хайсар, Құндыз құрғаларға ішенчілік кішілеріні қойып, өзі инісі білін қатлан тағларыні бекісін. Шында қылсақ, ол өзбеклер еш ішқылалмай арқысығы яныды. Бабыр бешіні көтіріп, Həm açıq, həm məsxir arlaş külümsirdi. Sultan Hüseyin Bayqara özünü kim çağlap qaldıkin, dedi o xətni Qasım bəy qauçin bilən baqi çağınayğa uzdub durub. Heratdın midirlimay buyruq çüşürüb ketib tutixi, körüb biqınlar. Əhvaldın qarğanda onun ol şeybaq bilən can qılğısı yoxda qılıdu, biz onun ziminini qoğdab bərgüdəkmiz. Tova, dedi baqi çağınayı xətni oqıb olub. Sultan Hüseyin Bayqaradak çoğun padişah təxil səltənətdəyə xırs qılıvatqan düşməngə qarşı yürüş qılış üstədə sözləmək, mudabiyyədə turuş üstədə sözləsə, sərkərdə, ləşkərlərdə nəmi ümid varlıq bulsun? Toğra dedi Qasım bəy qavçın ümitsizlərgən halda, hazır zimin və ləşkər cəhətdə onunqa yedidiğən padişah yox, o aşu küş qüdürtü bilən bizgi mədəd berişi kərək edəyik. Ағам Хүсірәв шақта үміт қалмады. О, Шайбан ханға тікіліп қарашқымы жүрат қылалмай бәдір қечіпті. Ишенчілік адымы Құндыз хакімі Мұллы Мұхаммед Түркістаны ағамдың yüz өріпті. Мұхаммед Үсейін көреген жанаплардың текші хабар жоқ. Бәлкім үмітсізініп, қары тегін тарапқа кеткенді, деді Қасымбек Қаучин. Хей есет, тезірек хабарлашқан болсақ, енімізге тәкліп қыларкенміз. Cəsarətlik adam idi. Hisarğa alaydan kelib, heç iş qılalmay yandı. Şeybah Muşunun bilən boldı qılmaydı. Pəmimcə, kelər yili barda Xorasanğa hücum qılışı mümkün, dedi Babur oylanğan alda. Sultan Hüseyin Bayqara hazır, ol Şeybahnın müqabilisigə çıxışqa aldırmığını bilən, kelər yili cən qılışqa məcbur boludu. Onunğıca, biz mümkün turğudak çoğraq bir cayını qolumuzga ilib hazırlıq körəyli. Меніңчә, Кабул әң мапық, деді бақи чағанайы. Ератқым еқін, әтрапыда Қандыхар, Ләмған, Харазым, Әдінепур, ғәзіндәк бай әтімәлір бар. Чирек еғішқымы болуду. Азыр Кабулда Султан Хүсейін Байқараның чоң әмірі болмыш Зунын Арғунның оғлы мұқимей бар. Оныңдың Кабулны тарту алмақ тәсәмәз. Шында қылайлы, Kəlgüsədəki büyük işlərimizni aşu yerdən başlayılı, dedi Babur qətdi niyət ki gəlib. Kabul işlərimizni xeyirli qılsa əcəbəməz.